Bugünden Azerbaycan'da bütün növ sigaret kıymetleri artırılıb. Konkretas haber verir ki, bu barədə sigaret satışı ilə məşğul olan şəxslər məlumat verib. Onların sözlərinə görə, ötən günlə müqayisədə qiymətlər 20 qəpik artım var. Sigaretin toptan satışı ilə məşğul olan firmalar bugündən bizə malları yeni qiymətlərlə göndərilib. Qiymət artımı bütün sigaret markalarında olub. Fəlakətdən sigaret satıcıları bildiriblər.